Və Cavadın dostlarından, onun həmişə diqqətində olan, mən onların o telefon danışıqlarını izlədim. Cavad o Hümmət qardaşımızla, Masallıdan təşrif buyurmuş Hümmət qardaşımızla telefonda danışanda kövrəlirdi, onun dodaqları əsirdi. Mən o, bu incə nüansı hiss edirdim və mən həzz alırdım o, bu dostluqdan, bu dostluq ülfətindən həzz alırdım. Və həmin dostu, Hümmət qardaşımızı, Hümmət Talıbzadəni dəvət edirəm. Buyur, Hümmət. Hər vaxtınız xeyir olsun, möhtərəm qonaqlar. Hər şeydən əvvəl mən də Cavadın çox saylı dostlarından biri kimi öz adımdan, ailəmin adından bu diyara dədə-babadan qonşu olan, xoş münasibət bəsləyən, Masallı torpağından, ələl-xüsus Boradgah qəsəbəsindən, onun bütün ictimaiyyəti adından, ziyalıları, aqsaqqalları, Cavad sevərləri adından hamınıza təşəkkür edirəm ki, mənim əziz dostumun bu xoş gününə toplaşmışsınız və əlbəttə bu gözəl gün münasibəti ilə və ələl-xüsus da bu günlər Respublikamızda möhtəşəm surətdə qeyd olunan Ulu Öndərimizin 85 illik yubileyi münasibəti ilə hamınızı ürəkdən təbrik edirəm. Bir-iki dəqiqə vaxtınızı almağa məcburam, çünki mənim Cavada daxili istəyim çox böyükdür və bəlkə də mənim sənət yolunda olan dostlarımın içində ən birincilərdən elə birincisi də mənim Cavad qardaşımdır. Ki onun bugünkü xoş gününə onun qədər də olmasa o ilə bərabər mən də sevinirəm. Allah Taala dünyanı yaratdı və dünyanın əşrəfi olan biz insanları yaratdı. Sadəcə olaraq bizə bu həyatda yaşamaq üçün faili muxtarlıq verdi ki, hər kəs öz bacaracağı ilə, öz zəhməti ilə, əziyyəti ilə yaşadığımız bu fani dünyada xalqımıza, millətimizə hansısa bir xeyir verə bilsin. Məsələ ondadır ki, Cavad kimi Allah Taalaya bir köynək bizdən yaxın olan gözəl insanlara nadir istedad bəxş elədi. Və o nadir istedadı da bugün bizim hamımızın borcumuzdur və bunu bir örnək olaraq bizim Cavad qardaşımız qarşımıza məqsəd olaraq qoydu ki, o istedadı da əlbəttə xalqın, vətənin və bugün ələl-xüsus bizi bu müstəqilliyə gətirən, bax bu gözəl günləri bizə bəxş eləyən, bugün bu gözəl Xan Lənkəranın hörmətli başçısı və onun burada aparatının işçiləri böyük diqqət verirlər bugünə, bax bu günlərə bizi gətirən o ulu öndərimiz, bu dövlətimizin qurucusu, dünyanın ən böyük fenomenlərindən biri olan bizim möhtərəm Heydər Əliyev cənablar olmuşdur. Əbəs yerə demirlər ki, cəhana ən böyük dünya idi Heydər. Cəhana ən böyük dünya idi Heydər. Doğrunu göstərən ayna idi Heydər. Doğrunu göstərən ayna idi Heydər. Şırşır bulaqlar tək qaynadı Heydər. Şırşır bulaqlar tək qaynadı Heydər. Vətənə xalq tək vəhdətdi Heydər. O xalqın səsi yox, əsrin səsi idi. Dünyanın ən böyük sərkərdəsi idi. Vətənə himn olan xalqın səsi idi. Vətənə himn olan xalqın səsi idi, sürətdən öc alan sürətdi Heydər. Vətənə, xalqına, vəhdətdi Heydər. Eşq olsun millətimizin qəhrəman övladına. Və əlbəttə, dövlətimizin, millətimizin o böyük oğluna böyük məhəbbət, biz bugün bizim
Cavad qardaşımızın yaratdığı, əlbəttə mən ona mahnı klip demirəm, çünki bu biraz kiçik səslənir. O əslində vaxtca həcmcə kiçik də olsa, çox böyük bir əsərin bu gün biz yaranmasının şahidi olduq. Əlbəttə o əsər barəsində burada mütəxəssislər də danışdı. Əlbəttə mütəxəssis olmayanlar da layiqli sözlər dedi. Ona görə mən o əsəri çox hırdalamayacağam. Amma onu deyəcəm ki, bu gün bizim musiqi aləmində heç bir tənqidçi bu əsərdə bir irad tapa bilməz. Çünki mahnının sözlərindən, musiqisindən, onun rejissor işindən, onun aranjirovka işindən hər bir şey yerində gözəl, mənalı bir şəkildə bu gün bizə təqdim olundu. Bircə o qalır ki və mən buna əminəm. Əminəm, çünki mən bu gün öz gözlərimlə gördüm bizim gözəl bu sənətimizə, sənətkar qardaşımıza olan qayğını, diqqəti və mən əminəm ki, çox yaxın bir zamanda əslində elə xalqımızın artisti olan, xalqımızın sevimli olan bu gün Lənkəran xalqını, Lənkəran cəmaatını respublikamızda, respublikamızdan çox-çox kənarlarda layiqincə təmsil edə bilən mənim Cavad qardaşımı biz çox az bir vaxtda gözəl ad almaq münasibəti əlbəttə təbrik eləyəcək və mən elə bu başdan öz adımdan və sizin adınızdan bu rayonun başçısına və onun burada olan icra aparatının bütün işçilərinə təşəkkür edirəm və arzu edirəm ki, təbrik eləyək. Çox sağ olun, çünki ürəyim doludur qardaşımın bu gözəl günündə. İndi isə icazə verin, mən də öz növbəmdə musiqi sovqatını məclisə bəxş eləyim. Bir oynaq, gözəl bir mahnı ilə sizləri salamlayacağım. Yenə səni sevəcəyəm adlanır mahnı və sizin hamınıza sevgi, məhəbbət arzulayıram. Çox sağ olun. Odayım, yine seni seveceğim. Ben sevdiğini damla, yine seni seveceğim. Çok ateşe odayım, yine seni seveceğim. Ben sevdiğini damla, yine seni seveceğim. Coşkun selam durulmaram durulmaram, senden doyup yorulmaram yorulmaram. Coşkun selam durulmaram durulmaram, senden doyup yorulmaram yorulmaram. Bir özgeye, bir özgeye vurulmaram, yine seni seveceğim, yine seni seveceğim, seveceğim, yine seni seveceğim, seveceğim, yine seni seveceğim, seveceğim, yine seni seveceğim, yine seni seveceğim. Gülesen, övme gel aya ilesen, açık değilim bilesen, yine seni seveceğim. Benzer senince gülesen,
Önmə gəl aya iləsən Açıq deyirəm biləsən Yenə səni sevəcəyəm Qoşqun siləm durulmaram, durulmaram Səndən doyub yorulmaram, yorulmaram Qoşqun siləm durulmaram, durulmaram Səndən doyub yorulmaram, yorulmaram Bir özgəyə vurulmaram Yenə səni sevəcəyəm Bir özgəyə vurulmaram Yenə səni sevəcəyəm Yenə səni sevəcəyəm, sevəcəyəm Yenə səni sevəcəyəm, sevəcəyəm Yenə səni sevəcəyəm, sevəcəyəm Yenə səni sevəcəyəm Yenə səni sevəcəyəm Yenə səni sevəcəyəm İstəyirsən məni yoxla İstəyirsən məni oxla Ömürlük yadımda saxla Yenə səni sevəcəyəm Coşqun siləm durulmaram, durulmaram Səndən doyub yorulmaram, yorulmaram Coşqun siləm durulmaram, durulmaram Səndən doyub yorulmaram, yorulmaram Bir özgəyə vurulmaram Yenə səni sevəcəyəm Bir özgəyə vurulmaram Yenə səni sevəcəyəm yenə səni sevəcəyəm sevəcəyəm yenə səni sevəcəyəm sevəcəyəm yenə səni sevəcəyəm sevəcəyəm yenə səni sevəcəyəm yenə səni sevəcəyəm yenə səni sevəcəyəm yenə səni sevəcəyəm